Gördüyünüz kimi master level'ında olan şəxs hər bir aydan bir buradan 1256 manat gəlir əldə edə bilər. Əlbəttə ki, bu gəlirin mən salam əziz izləyicilər, videomuza xoş gəlmişsiniz. Bugün sizlərə sadəcə telefon və kompüter vasitəsilə necə aylıq gəlir əldə edə bilərsiniz, onu izah edəcəm. Bunu sadə bir sayt vasitəsilə həyata keçirəcəyik. Bu saytda siz sadəcə oyun oynayaraq və vaxt keçirməyiniz kifayətdir ki, gəlir əldə edəsiniz. Və əlbəttə ki, bunun üçün heç bir yatırım etməyə ehtiyac yoxdur. Elə isə indi saytın izahına keçək. Saytın qeydiyyat linkini həm açıqlamaya, həm də reylərə yerləşdirəcəm. Həmin linka klik etdikdən sonra belə bir pəncərə açılacaqdır. Burada sizə ilk öncə qeydiyyatdan keçməyi izah edəcəm və qeydiyyatdan keçməyi izah etməzdən əvvəl aşağıda belə bir hissəni göstərmək istəyirəm. Gördüyünüz kimi sayt Trustpilot'dan 4.7 ulduz alıb. Trustpilot nədir? Bilənlər bilir. Trustpilot saytların nə qədər güvənilir olub olmadığını, ödəniş edib etmədiyini göstərir. Əgər bir sayt 4.7 ulduz alıbsa, bu o deməkdir ki, sayt 100% ödəniş edir. Və hətta biz də bu saytdan müxtəlif çıxarışlar etmişik. İndi keçək qeydiyyatı izah etdim. Yuxarıda sign up hissəsini görürsünüz. Sign up hissəsini klik etdikdən sonra belə bir səhifə açılacaqdır. Birinci sətrə istifadəçi adınızı, ikinci sətrə email adresinizi, üçüncü, dördüncü sətrə parol müəyyənləşdirib parolunuzu qeyd edirsiniz və aşağı enərək mən robot deyiləm hissəsini klik edib sign up hissəsini klik etməyiniz kifayətdir ki, artıq saytdan qeydiyyatdan keçmiş sayılırsınız. İndi isə mən öz hesabıma keçid edirəm və saytın izahına davam edirik. Saytdan qeydiyyatdan keçdikdən sonra belə bir səhifə açılacaqdır. Burada sağ hissədə balansınızı görürsünüz. Balansınız Litecoin şəklində olacaqdır. Litecoin kriptovalyuta coinidir. Daha sonra bu coinləri real pula çevirəcəksiniz və bu proses necə olacaq, onu da izah edəcəm. Yəni, bizim saytdakı hədəfimiz Litecoin toplamaqdır. Burada gördüyünüz kimi bir bar vardır və hal-hazırda mən Silver level-ındayım. Və növbəti level isə Gold level-ıdır. Siz qeydiyyatdan keçdikdən sonra ilk öncə burada Stone level-ına başlayacaqsınız. Daha sonra Iron, Bronze və Silver level gələcəkdir və irəlilədikcə Master level-ına gəlib çatacaqsınız. Bu level-lar nə işə yarayır? Məsələn, hal-hazırda mən Silver level-ındayım. Və 1 saatdan bir burada gördüyünüz məbləği toplaya bilərəm. Bunun üçün mən robot deyiləm hissəsinə klik edirəm. Burada ilk öncə körpüləri qeyd edək. Bir dəqiqə. Robot olmadığımızı təsdiqlədikdən sonra claim hissəsinə klik edirəm və sağ hissədə gördüyünüz kimi balansıma Litecoin əlavə edildi. Və 1 saatdan bir mən buradan bu Litecoin-i toplaya bilərəm. Master level-ında olan şəxs isə 0.02 Litecoin hər 1 saatdan bir toplaya bilər. İndi bunun qarşılığı nədir? Yəni 0.02 Litecoin toplayan şəxs nə qədər gəlir əldə edə bilər? İstəyirsiniz tez bir zamanda onu hesablayın. Bunun üçün hesablayıcını açıram. Təxminən bir gün ərzində siz buradan 15 dəfə klik etdiyinizi xəyal edək. Yəni 15 dəfə 1 saatdan bir bura daxil olub Litecoin toplayırsınız. Bunun üçün 0.02-ni vururuq 15-ə və bir ayda 30 gün olduğunu nəzərə alsaq, bunu vuracağıq 30-a. Bəli, gördüyünüz kimi master level-ında olan şəxs hər bir aydan bir buradan 9 Litecoin toplaya bilər. Əlbəttə ki, mən minimumu hesabladım, yəni 15 Litecoin. Siz gecələr özünüz üçün hər bir saatdan bir bu limit qoyaraq belə buradan daxil olaraq gəlir toplaya bilərsiniz. İndi gəlirinizi daha sürətli artırma üsullarını da göstərəcəm. Ondan əvvəl isə 9 Litecoin-in neçə manat olduğunu baxaq. Bunun üçün Google-a daxil oluram. Litecoin to Azen qeyd edirəm. Bəli, Litecoin to Azen qeyd etdikdən sonra aşağı enərək burada 9-u qeyd edirəm. Gördüyünüz kimi, master level-ında olan şəxs hər bir aydan bir buradan 1256 manat gəlir əldə edə bilər. Əlbəttə ki, bu gəlirin məbləği tamamilə sizdən asılıdır. İstəsəniz, bu gəlir 2000 də ola bilər, 3000 manat da ola bilər. İndi qayıdaq sayta və saytdan necə Litecoin əldə edə bilərsiniz, o hissələri də izah edin. Burada gördüyünüz kimi, 1 saatdan bir bura daxil olaraq Litecoin toplama üsulu bu cürdür. Daha sonra qalxaq yuxarı, bu bar necə tamamlanacaq? Yəni, mən master level-ını necə çata biləcəm, onu izah edəcəm. Burada Games hissəsini görürsünüz. Games hissəsində müxtəlif oyunlar vardır. Siz bu oyunları oynayaraq yuxarıdakı barı doldura bilərsiniz. Məsələn, hər hansısa bir dice oyunun üzərinə klik edirəm. Gördüyünüz kimi sol hissədə oyuna daxil edəcəyiniz məbləğ qeyd edilib və aşağı hissədə belə bir bar vardır. Burada yaşıl hissəni artıraraq qazanma şansınızı artırırsınız. Burada faiz olaraq qeyd edilib. Daha sonra roll dice hissəsinə klik edərək burada yaşıl hissəyə əgər gələrsə, buradan coin əldə edəcəksiniz. Məsələn, hal-hazırda mən qazanma şansımı 95% elədim. Roll dice hissəsinə klik edirəm. Gördüyünüz kimi gəlir əldə etməyə davam edirəm. Burada oyuna daxil edəcəyiniz məbləği artırsanız, əlbəttə ki, bir o qədər daha çox gəlir əldə edəcəksiniz və bir o qədər sürətli şəkildə bar tamamlanacaqdır. Məbləği artırdım və yaşıl hissəyə klik edənə davam edirəm. Gördüyünüz kimi sağ hissədə də balansım artmağa davam edəcəkdir.
İndi isə keçək digər hissələri izah etdim, yəni digər oyunları izah etdim. İstəyirsiniz digər hissələri izah etməzdən əvvəl bura yüksək məbləğ qeyd edim və onu da izah etdim. Gördüyünüz kimi 0.001 məbləğ qeyd etdim. Roll die hissəsinə klik etdim və yenidən gəlir əldə etməyə davam edirəm. Sağ hissədə də gördüyünüz kimi balansım artdı. Bu oyun üsulu ilə siz buradakı barı artıra biləcəksiniz. Hal-hazırda 12% yenidən qaldı. Bunun qalma səbəbi nədir? Yəni nə qədər yüksək məbləğ daxil etsəniz, bir o qədər sürətli artacaqsınız. İndi isə keçək digər oyunları izah etdim. Oyunları izah etməzdən əvvəl burada bonus fasilə hissəsini göstərmək istəyirəm. Bu hissə isə sadəcə oyun oynayaraq çevirmə haqqı qazanırsınız. Hal-hazırda 9 çevirmə haqqım vardır və burada çıxan məbləğə uyğun siz Bitcoin əldə edəcəksiniz. Roll hissəsinə klik edirəm. Gördüyünüz kimi sağ hissədə balansıma bu məbləğ əlavə edildi. Yəni birinci hissə. Əksər vaxt birinci hissə gəlir. Əlbəttə ki, şansınız gəlsə daha yüksək məbləğlər əldə edə bilərsiniz. İndi bu hissəyə klik edirəm. Gördüyünüz kimi sadəcə klik etməyim kifayətdir ki, balansımdakı məbləğ artır. Klik edərək davam edirəm. Bəli. Hal-hazırda neçə dənə? 4 dənə bonus fasilə hissə qaldı. Daha sonra bunları edəcəm. İndi oyunları izah etməyə davam edib. Games hissəsinə daxil oldum və burada Minds oyununu da görürsünüz. Minds oyunundakı məntiq necədir? Burada bomba qeyd edirsiniz və yuxarıda oyuna daxil edəcəyiniz məbləğ qeyd edirsiniz. Bombaların sayı nə qədər çox olarsa, qazanacağınız məbləğ bir o qədər artacaqdır. Və xanaları açaraq diamond tapmağa çalışacaqsınız. Yəni hal-hazırda burada 3 bomba qeyd edilibsə, məsələn mən 7 eləyirəm və qazanma şansımı daha aşağı salıram və bu zaman gəlirimi artırıram. Oyun hissəsinə klik edirəm. Birinci hissəyə klik etdim, diamond gəldi. İkinci hissəyə klik etdim, bomba gəldi. Heç təslim olmağa ehtiyac yoxdur. Oyunu oynamağa davam edək. Diamond hissəsi gəldi və yenidən diamond gəldi. Cashout hissəsini klik edərək oyundan çıxa bilərsiniz və gördüyünüz kimi gəlir balansına əlavə edildi. Digər oyunları da tez bir zamanda izah edim istəyirsinizsə. Burada Games oyunu vardır. Games oyunu da təxminən eyni məntiqlədir. İlk öncə oyuna daxil edəcəyiniz məbləğ qeyd edirsiniz. Easy, Medium, Hard hissəsi vardır. Və siz level-ı artırdıqca qazanacağınız məbləğ artacaqdır. Easy mərhələsində hal-hazırda bir xana boşdur və mən Diamond tapmağa çalışacağım. Gördüyünüz kimi Diamond tapdım. Cashout hissəsinə klik edirəm və oyundan çıxıb gəliri əldə edirəm. Bu cür siz irəli gedərək daha yüksək məbləğlər əldə edə bilərsiniz. Games hissəsinə qayıdıram. Burada aşağıda daha sonra nələr var? Bu hissə də birinci oyunun eyni məntiqdədir. Oyuna daxil edəcəyiniz məbləği bura qeyd edirsiniz. Daha sonra aşağı enərək, yaşıl hissəni artıraraq və yaxud azaldaraq öz qazanmanızı müəyyənləşdirirsiniz. Roll dice hissəsinə klik edirəm. Gördüyünüz kimi gəlir əldə etməyə davam edirəm. İndi keçək saytın digər hissələrini tez bir zamanda izah etdim. Burada gördüyünüz kimi depozit hissəsi vardır. Depozit hissəsində siz sayda müəyyən yatırım edə bilərsiniz. Yəni 10 manat, 20 manat yatırım edərək o bar hissəsini daha sürətli artıra bilərsiniz. Bu necə olacaqdır? Siz oyuna daxil edəcəyiniz pulu artırırsınız. Əlbəttə ki, bu tamamilə sizdən asılıdır. Lakin mən kiçik yatırım eləyərək, yəni 15 manat yatırım eləyərək buradakı tez bir zamanda faucet hissəsinə də qayıdıram. Silver level-ına çatdım və bu nə deməkdir? Hər bir saatdan bir daha yüksək məbləğ əldə edirəm. Daha sonra yatırım etməyə ehtiyac yoxdur. Yəni sadəcə çox kiçik yatırım edirsiniz və oyunu daha sürətləndirirsiniz ki, master level-ına bir o qədər sürətli çatasınız. Withdraw hissəsində çıxaracağınız məbləği qeyd edirsiniz. Yəni Bitcoin topladınız, bura daxil olaraq pul çıxarışı edə bilərsiniz. Çıxarış hissəsində burada Bitcoin adresinizi qeyd edirsiniz. Bu, hər hansısa bir kripto valyuta pul qabısındakı Bitcoin cüzdanınız ola bilər. Bura qeyd edirsiniz. Aşağı hissədə çıxaracağınız məbləği qeyd edirsiniz. Gördüyünüz kimi hal-hazırda minimum çıxarış üçün 0.05 Bitcoin lazımdır və mənim balansımda bu Bitcoin vardır. Hal-hazırda bu məbləği çıxartmayacağım. Daha yüksək məbləğlər olanda çıxarış edirəm. Burada aşağı enərək gördüyünüz kimi son çıxarışım da qeyd edilib. $13.54 qeyd edilib. İndi isə keçim digər hissələri izah edim. Affiliate hissəsinə gəlir. Affiliate hissəsindəki linki siz öz dostlarınıza yönləndirərək onların gəlir əldə etməsindən siz də gəlir əldə edə bilərsiniz. Bu necə olacaqdır? Onları bu sayta dəvət edərək onların qazanmasından siz də müəyyən dərəcədə gəlir əldə edəcəksiniz. Bu çox sadə bir prosesdir. Bu linki dostlarınıza yönləndirməyiniz kifayətdir ki, onlar da bu saytdan qeydiyyatdan keçsinlər və sizin gəlirinizə ortaq olsunlar. Hələlik saytın izahı bu qədərdir. Əgər hər hansısa bir sualınız yaranarsa rəylərdə qeyd etməyi unutmayın. Kanala keçid edərək digər pul qazanma saytları haqqında məlumat əldə edə bilərsiniz. Kanala abunə olaraq bundan sonra gələcək pul qazanma saytlarından xəbərdar ola bilərsiniz. Əgər hər hansısa bir sualınız yaranarsa bir daha qeyd edin. Mütləq kommentlərdə qeyd edin. Biz sizə geri dönüş edəcəyik. Sağ olun, salamat qalın.